Salam, Kanal 13-in efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. KİVDİF-də fövqəladə toplantı, 20-dən çox qəzet bağlanır. Novxanındakı yürüşlə bağlı rəsmi məlumat yayıldı. Azərbaycan Formula 1 üçün 60 milyon dollar xərcləyəcək. Azərbaycan hakimiyyəti nəhayət ki, ölkə mediasında ciddi dəyişikliklərlə nəticələnən islahatlara başlamağa qərar verib. KİVDİF fövqəladə iclas keçirib və qərar qəbul edib. Qərara əsasən Şərq, Ədalət, Azad Azərbaycan, Bizim Yol, Üç Nöqtə və s. kimi qəzetlərə ayrılan maliyyə yardımı dayandırılıb. Kütləvi informasiya vasitələrinə dəstək fondu fövqəladə iclas keçirib. Toplantıda bu qurumun xətti ilə indiyədək dövlət tərəfindən maliyyələşdirilən qəzetlərin xeyli hissəsinə maliyyə yardımı ayrılmasının dayandırılmasına qərar verilib. Məlumata görə, KİVDİF-nin bu qərarının elanından sonra təxminən 10 qəzetin maliyyələşdirilməsi nəzərdə tutulur. Digərlərinin çap formasında fəaliyyətini dayandıraraq elektron nəşrə keçməsi tövsiyə olunacaq. Məlumata görə, maliyyə yardımı dayandırılacaq qəzetlər bunlardır. Şərq, Ədalət, Unikal, Palitra, Paralel, Azad Azərbaycan, Bizim Yol, Üç Nöqtə, Olaylar, Türkistan, Mövqe, Hərbi And, Reyting və Hürriyyət qəzetləri. Maliyyələşdirilməsi davam etdiriləcək qəzetlərin siyasında isə Səs, Yeni Azərbaycan, Yeni Müsavat, İki Sahil, Kaspi, 525-ci qəzet, Bakı Xəbər, Xalq Cəbhəsi və Novaya Vremyanın adları çəkilir. Xatırladaq ki, KİVDİF sonuncu dəfə 32 qəzetə 28 dekabr 2018-ci il tarixində 3 ay müddətinə maliyyə yardımı ayırıb. Ötən müddətdə bu nəşrlərdən Ekspres qəzeti çap fəaliyyətini dayandırıb. Mərkəzi Bankın sədri Elman Rüstəmov dollarla bağlı xəbərlərə münasibət bildirərək deyib ki, neft ucuzlaşsa belə dollar bağlaşmayacaq. Azərbaycanda dolların məzənnəsinin yenidən qalxacağı ilə bağlı yayılan xəbərlərə Mərkəzi Bankın sədri Elman Rüstəmov aydınlıq gətirib. O açıqlamasında bu cür xəbərləri şayə adlandırıb və bildirib ki, bugünkü gündə dolların məzənnəsinin manata nisbətən bağlaşmasına heç bir əsas yoxdur. Bununla bağlı Mərkəzi Bankın da qərarları var. Ölkədə dolların bağlaşması ilə bağlı məsələ müzakirə olunmur. Elman Rüstəmov vurğulayıb ki, Azərbaycan neftinin dünya bazarında qiyməti ucuzlaşarsa belə, bu dolların kursuna təsir etmir. O bildirib ki, bütün bunlara görə Mərkəzi Bank və hökumətin vahid planı var. Makroiqtisadi situasiya isə nəzarət altındadır. Vəkil Cavad Cavadov tək başına aksiya keçirən və 30 sutka inzibati həbs cəzası alan Rafael Hüseynzadə ilə Binəqədi müvəqqəti saxlama təcridxanasında görüşüb. Vəkil artıq birinci instansiya məhkəməsinin qərarından apellyasiya şikayəti verdiklərini belə bildirib. Vəkilin deməsinə görə Rafael Hüseynzadə İnzibati Xədalar Məcəlləsinin 521.1-ci maddəsi ilə təqsirli bilinərək 30 sutka inzibati həbs cəzasına məhkum edilib. Cavad Cavadov habelə əlavə edib ki, birinci instansiya məhkəməsinin qərarından artıq şikayət verilib. Apellyasiya məhkəməsindən birinci instansiya məhkəməsinin qərarının ləğv olunması və Rafaelin sərbəst buraxılması istənilib. Rafael Hüseynzadənin atası AXCP fəalı Füzuli Hüseynov özü də bir neçə dəfə metro stansiyaları qarşısında siyasi məhbusları azad tələbi ilə tək aksiya keçirib. Hər dəfə o aksiya zamanı saxlanılıb və inzibati həbs cəzası alıb. Azərbaycan Formula 1 üçün 60 milyon dollar xərcləyəcək. Bu iddia ilə Rusiyanın Kommersant qəzeti çıxış edib. Formula 1-ə rəhbərlik etmiş Bernie Ecclestone tərəfindən qoyulmuş qaydalara əsasən hər növbəti mərhələ əvvəlkindən 5-10% baha olmalıdır. Rusiyanın Kommersant qəzeti maraqlı iddia ilə çıxış edib. Nəşr bu ilin aprelində keçiriləcək Formula 1 yarışının Azərbaycana 60 milyon dollara başa gələcəyini iddia edir. Yazıda bildirilir ki, 2017-ci ilədək Formula 1-ə rəhbərlik etmiş Bernie Ecclestone tərəfindən qoyulmuş qaydalara əsasən, hər növbəti mərhələ əvvəlkindən 5-10% baha olmalıdır. Ancaq sözü gedən nəşr onu qeyd edib ki, sentyabrın 8-də İtaliyanın Monza şəhərində keçiriləcək Grand Prix-ə onun prompterləri yalnız 24
24 milyon dollar ödəmək istəyir. Halbuki Azərbaycan Qran Prisindən sonra keçiriləcək bu məbləğin məntiqlə daha çox olması lazım idi. Lakin Bakı şəhər xalqasının marketing və kommunikasiya şöbəsinin rəhbəri Nigar Arpadarayi açıqlamasında bu məlumatı təkzib edib. O bildirib ki, bu xərclər konfidensial saxlanılır və onun mətbuata sızması mümkün deyil. Abşeron rayon polis idarəsi Məmməd Əmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü münasibəti ilə Novxanı kəndində təşkil olunan yürüyüşlə bağlı açıqlama yayıb. Açıqlamada AXCP-nin aparıcı funksionerləri anım tədbirinin mahiyyətinə uyğun olmayan siyasi xarakterli şüarlar səsləndirərək ictimai əsası pozmağa cəhd etdikləri deyilir. Yanvarın 31-də əvvəlcə Azərbaycan Xalq Cəbhəsi Partiyası 3, Klassik Azərbaycan Xalq Cəbhəsi Partiyası 25, sonra isə Müsavat Partiyası 125, Azərbaycan Xalq Cəbhəsi Partiyası isə 135, ümumilikdə 288 nəfərlə saat 11:00-dan 14:00-ədək olan müddətdə Abşeron rayonunun Novxanı kəndində Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü münasibətilə anım mərasimi keçiriblər. Abşeron rayon polis idarəsindən verilən açıqlamada belə deyilib. Rəsmi məlumata görə qabaqcadan xəbərdarlıq edilməsinə baxmayaraq, AXCP-nin aparıcı funksionerləri anım tədbirinin mahiyyətinə uyğun olmayan siyasi xarakterli şüarlar səsləndirərək ictimai asayişi pozmağa cəhd ediblər. Lakin bu cəhdin qarşısı polis əməkdaşları tərəfindən alınıb. Avropa Parlamenti Juan Guaidonu Venezuelanın müvəqqəti prezidenti kimi tanıdı. Qərar 439 nəfərin lehinə səs verməsi ilə qəbul olunub. Brüsseldə Venezueladakı vəziyyət adlı iclas keçirilib. Parlamentdə müzakirədən sonra səs vermə keçirilərək qərar qəbul edilib və Guaido Venezuelanın müvəqqəti prezidenti kimi tanınıb. 104 nəfər qərarın əleyhinə, 439 nəfər lehinə səs verib. 88 nəfər isə bitərəf qalıb. Qeyd edək ki, Venezuelada Nicolas Maduro hakimiyyətdədir. Lakin müxalif qrupların nəzarətində olan Milli Məclis sədri Juan Guaido özünü müvəqqəti prezident edərək ölkə rəhbərliyini istefaya çağırır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.